İndi isə gözəllərin hava şəraiti haqqında məlumatı təqdim edirik. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi göstərilir. Ara biri güclənən şimal-qərb küləyi mülayim çalıb küləyi ilə əvəz olunacaq. Havalan temperaturu gündüz 4-6 dərəcə isti proqnozlaşdırılıb. Gün ərzində Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənir ki, bu da meciohəssas insanlar üçün əsasən əlverişlidir. Bölgələrdə də hava əsasən yağmursuz keçəcək, qərb küləyi ayrı-ayrı yerlərdə ara-biri güclənəcək. Havanın temperaturu 3-7 dərəcə isti, dağlarda 5-10 dərəcə şaxda, yüksək dağlıq ərazilərdə isə 10-15 dərəcə şaxd olacaq.